Respublikanın Daxili İşlər və Prokurorluq orqanları tərəfindən Lənkəran rayonunda keçirilmiş əməliyyat axtarış tədbirləri ilə əhali arasında milli və dini zəmində separatçı fikirlər yayan, vətəndaşları kütləvi itaətsizliyə və hüquq mühafizə orqanları ilə açıq qarşı durmaya çağıran şəhər sakinləri Qismət İsayev və Vüqar İsmayılov saxlanılıblar. Adını Müsəlman Birliyi Hərəkatı qoyan təşkilatın rəhbəri Talih Bağırzadənin tərəfdarı olan bu şəxslərin üzərlərinə və yaşadıqları mənzillərə baxış zamanı 4 əl qumbarası, 123 patron, 2 trotil şaşqası, eyni zamanda yayılması qanunla qadağan olunan dini dözümsüzlüyü və bölücülüyü təbliğ edən 18 ədəd kitabsa götürülüb. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır. Saxlanılan şəxslərin digər hüquq-qazid əməllərdə iştirakçılarının müəyyənləşdirilməsi və cinayətkar əlaqələrinin ifşası üzrə zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, xəbəri Daxili İşlər Nazirliyinin mətbuat xidməti yayıb.